Hər kəsə salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. Müğənni Kamilə Nəbiyeva, Mirələn Mirələmov, Aytəkin Mərdanova və Aygün Emin birlikdə toy məclisində iştirak ediblər. Onlar toydan əyləncəli görüntüləri öz Instagram hesablarında izləyiciləri ilə bölüşüblər. Biz də sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, fikirlərinizi bizimlə bölüşməyi və kanalımıza abunə olub bizə dəstək olmağı unutmayın.